olan yalan kabul edilir. Ama bu bana neyin aparmalı yani? Ben bir tane soru şöyle, bir tane var. Mənim bu öldürən bibim oğludur. Öldürən bibim oğludur. Qardaşının yoldaşıdır biri, biri də ki qardaşının oğludur. Bunların ədavəti olub. Heç nə olmayıb, bir ailədə, bir yerdə yaşayırdılar. Necə olubsa o, mən o da burada yaşayırdı. Hə bir evdə yaşayırdılar, ancaq ayrı təsərrüfat idilər. Heç bir ədavətlər də olmayıb, necə olubsa mən də gəlib belə görmüşəm, mən biraz var elə hadisə vaxtı, mən saat 5-dən sonra, hə, mən belə bir... Amma bu ziya elə bil ki, əvvəllər yatıb... Hə, hə, olub, narkotika ilə tutulub, 11 il, ikisi bir yerdə 11 il, hə, bir daha narkotika ilə tutulub, sonra da iki dəfə olub, 11 il cəza çəkmə müəssisəsində olub. Hansı şəraitdə olub? Evdə vurub, çöldə vurub? Çöldə görünür də, orada vurub. Bizdə mən də gəldim, orada gördüm. Hadisə yeri oradır. Hər ikisi? Yəni ki, hə, hər ikisi orada görünür göz qabağındadır. Təxminən ağlıza nə gəlir ki, nə ola bilər bunların alanı? Nə deyim valla, mən yenə də mən için müəmmalıdır. Mən heç ondan elə şey gözləmək olmazdı. Ziya işləyirdi harada? Yox, işləmirdi. Ailəli də dövdü? Ailəliydi. Ailəliydi. 4 övladı var. O da burada, onlar da burada. Onlar da burada olublar. Yəni səbəb kimi bilmirsən nəyə görə olub? Dəqiq bilmirəm. Alova Pir. Atfamil özüdür. Əlizadə İsmailov.